Azərbaycanın 2017-ci ili İslam həmrəyliyi ili elan etməsi İslam dünyasına həmrəyliyin ilk çağırışıdır. Bu fikir isə Milli Məclisin dini qurumlarla iş üzrə dövlət komitəsi ilə birgə keçirdiyi müasir çağırışlar və İslam həmrəyliyi mövzusunda tədbirdə səslənib. Bugün qlobal dünyada baş veren ictimai siyasi proseslər, İslam ölkələrinə qarşı yönelən ayrı seçkilik, terror, dağıntı, fəlakət, təhlükə və təhdidlər hər kəsin gözü qarşısında cərəyan edir. Demokratiyanın beşiyi sayılan qoca qitədə ksenofobiya, faşizm, miqrantlara qarşı qeyri-insani rəftar, psixoloji terror geniş vüsat alıb. Dünya sivilizasiyalar arası və dinlər arası ziddiyyətlərdən daha çox ziyan çəkir. Ən ağrılısı isə odur ki, bir sıra terror təşkilatları İslamdan alət kimi istifadə etməyə çalışır. Bu hal isə getdikcə bütövlük də bəşəriyyət üçün ciddi təhlükəyə çevrilir. Yaşadığımız dünyanın ziddiyyətlər içində boğulduğu və saya gəlmək fəlakətlərin baş verdiyi şəraitdə həmrəylik təşəbbüsünün göstərilməsi aktual məsələ kimi ortaya çıxır ki, bu addımı da İslam dünyasında böyük nüfuza malik, çox millətli və çox konfessiyalı həmrəyliyin ən gözəl modelinə sahib ölkə olan Azərbaycan atır. Prezident İlham Əliyevin multikulturalizm ilindən sonra 2017-ci ildə İslam həmrəyliyi ili elan etməsi böyük ictimai siyasi, beynəlxalq və ideoloji hadisə olmaqla yanaşı həm də bəşəri təşəbbüs kimi dəyərləndirilir. Dövlət başçısı tarixdə ilk dəfə İslam dünyasına yüksək amallara xidmət edən belə bir siyasi mesaj ünvanlamaqla vahid mövqedən çıxış etməyin, birliyə nail olmağın, eyni zamanda dünyada inteqrasiyanın vacibliyini nümayiş etdirdi. Azərbaycanın belə bir ideyla çıxış etməsinin böyük önəmindən danışan Milli Məclis sədri müavini Bahar Muradova bildirdi ki, İslam dünyasında həmrəylik bütövlükdə bəşəriyyətin marağında olmalıdır. Şərqə münasibətdə hər zaman olduğu kimi mövcud olan yəni maraqlar baxımından formalaşan siyasət dünyanı demək olar ki üz-üzə qoyub və bu qarşı durmadan söylədiyim kimi daha çox əziyyət çəkən bizim mənsub olduğumuz düşərgədir. Və əlbəttə ki Azərbaycan da hər zaman olduğu kimi sivilizasiyaların qovşağında, mədəniyyətlərin qovşağında yerləşən bir ölkə kimi həm coğrafi üstünlüklərindən, həm elmi potensialından, həm insani potensialından, həm də bir demokratik dövlət quruculuğu yolunda çox böyük uğurlar, nailiyyətlər qazanan, iqtisadi dirçəlişə nail olan bir ölkə kimi buna öz tövbələrini verir və verməkdə də davam edir. Azərbaycan Prezidentinin imzaladığı sərəncamın İslam dünyası üçün bir çağırış olduğunu vurğulayan dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bildirdi ki, bugün dünya əhalisi 25%-ni müsəlmanlar təşkil edir. İslam dünyası dünya iqtisadiyyatına yalnız 8,5% paya malikdir. Dünya neft ehtiyatlarının 60% isə İslam ölkələrindədir. Ancaq dünyadakı elmi kəşflərin yalnız 1,5% İslam alimlərinin payına düşür. Nobel mükafatçılarının yalnız 2-3% İslam alimləridir. İslam ölkələri arasında iqtisadi, siyasi sahələrdə beynəlxalq təşkilatlarda bir həmrəylik olmalıdır ki, bütün bu çağırışlar da dövlət başçısının sərəncamında əksini tapıb. İslam həmrəyliyi nəyə görə lazımdır? Çünki bugün İslama qarşı, həm dini baxımdan, həm İslam dünyasına qarşı biz müəyyən təzyiq və baskıları müşahidə eləməkdəyik. İqtisadi sahədə həmrəylik lazımdır. Beynəlxalq təşkilatlarda həmrəylik olmalıdır. BMT Baş Məclisində, Təhlükəsizlik Şurasında, digərlərdə siyasi sahədə əməkdaşlıq olmalıdır. Bütün bu əməkdaşlıqlar Prezident İlham Əliyevin sərəncamında nəzərdə tutulur. Azərbaycanın İslam Əməkdaşlığı Təşkilatı Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Millət Vəkili Gövhər Baxşəliyev ölkəmizin bu təşəbbüsünün Malidə keçirilən İslam Əməkdaşlığı Təşkilatı Parlament İttifaqı Konfransının 12-ci sessiyasında da böyük məmnunluqla qarşılandığını dedi. Çıxış edən digər millət vəkilləri Nizami Cəfərov, Səməd Seyidov, Fəttah Heydarov və Hikmət Məmmədov İslam həmrəyliyinin həm də sivilizasiyalar arası həmrəyliyə körpü yaratmaq məqsədi daşıdığını bildirdilər. Vurğulandı ki, Azərbaycanın yürütdüyü bu sülhsevər siyasət dünya ölkələri, o cümlədən müsəlman dövlətləri tərəfindən məqbul model kimi qəbul olunur və bəyənilir. Südabə Cahangirli, İlxan Axundov xəbərlər.